Dinləmək, bəli, bu həyatda çox şey itirəcəksən. Sizin üçün əziz olan şeylər, hisslər, insanlar, xəyallar və müəyyən bir anda özünüzü itirə bilərsiniz. Və bəli, zərər verəcəkdir. Bəli, heç vaxt asan olmayacaq. Bəli, barmaqlarını silkələmək dözülməz olacaq. Ancaq mütləq keçəcəkdir. Həyat heç vaxt asan olmaz və heç vaxt asan olmayacaq. Həyat açılmamış, xoşbəxtliyin kədərə müdaxilə etdiyi bir sıra parlaq və tutqun hadisələrdir. Həmişə xoşbəxt olmayacaqsan, amma həsrət əbədi olmayacaq və parlaq anlar xatirinə yaşamağa dəyər. Days of old, with the faces in the firelight, kind folks of old, you come again no more.